Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 30'un efendiler Şam'a emindir. Bugünkü konuğum İsettir Bilimler Üzeri Fəlsəfə Doktoru, tanınmış İctimai Xadim, hörmətli Rəşid Mahmudovdur. Rəşid Məlim, hoş gördük sizi. Hoş gördük, hoş gördük. Rəşid Məlim, sizinlə görüşümüz ötən ilin müharibə başladığı günlərə təsadüf edir. Yəqin ki, dünən Prezidentin xalqa müraciətini dinlədiniz. Prezident xalqa müraciətində bir qeyd etdi ki, biz görsək ki, erməni faşizmi baş qaldırır, başını əzəcək, dəmir yumruq yerindədir, söylədi. Bəli. Ali baş komandanın bu qətiyyətli çıxışı sizdə necə təəssürat oyatdı? Zəhmət olmasa, buyurun. Mən doğrudan da çox sevinirəm. Mənim ən çox deməli, Qarabağın alınması mənim fəxarətim oldu. İnan, bəlkə də mən kişiyəm, heç ömründə bəlkə bir atam, anam öləndə ağlamışdım. Mən özümün asılı olaraq gözlərimin yaş dökülürdüm. Çünki Qarabağ mənim dövrümdə getmişdi. Yəni, mən yaşadığım dövrdə getmişdi. Qarabağ mənim dövrümdə də alınmalı idi. Qarabağ, çox şükür olsun ki, mənim dövrümdə alındı. Biz bu problemi nəvələrimizə, balalarımıza qoymadıq. O ki, qaldı prezidentimizin çıxışı, əvvəla biləsiniz ki, o, hər kəs öz yerində olanda, hər kəs öz sənətini biləndə çox mükəmməl olur. Bizim prezidentimiz müəllimini qutarıb. Moskvada, bilirsiniz ki, Mejdinarod Natnaşinya uluslararası qanunları çox gözəl bilir və çox düzgün hərəkət, böyük bir siyasət yeritdi prezidentimiz. Deməli, inanın ki, bu həqiqətdir. Amma mən hələ Qarabağın tam, bana bu Qarabağ alınanda ilk reaksiya verən mən olmuşam. Mən dedim ki, mənə, bax, özdə 13-cü kanalda, bu Meraqda danışmışam ki, mənə yarımçıq Qarabağ lazım deyil. Mən bilirəm bu virus nədir. Bax, unutqanlığımız buradan gəlir, oğul. 1818-ci ildə mənim İrəvanımı Yerəvan elədi, Erməniyə verdi, həmən Rus dövləti. Mənim Zəngəzurumu aldı, verdi, o. Mənim Göyçə gölümü aldı, verdi. Ətrafında yaşayanlar hamısı bizim Azərbaycanlardı. Erməniyə verdi. Təbrizi İrana verdilər. Borçalını Gürcüstana verdilər. Bunun hamısı, indi baxsan, Məmmədəmin Rəsulzadənin dövründən bəri, onda bizim 114,6 min kvadrat kilometr nəyimiz vardı? Bizim sərhədimiz vardı, sahəmiz vardı. İndi isə 54 min kvadrat kilometr qalır. 1918-2018. Oğlu, 100 ildə bizim torpağımızın 50%-dən çoxu gedib. Bir 70-50 ildən sonra Azərbaycan dövləti olmayacaqdı. Əgər belə geçsəydi, Qarabağı da alıb vermişdilər də. Rus alıb vermişdi, kim? Erməni gücü çatar bizə. Yəni, oğul, mən çox qorxuram. Burada Rusun gizli çox biz bir siyasəti var. O siyasət ondan ibarətdir ki, Qarabağda gətirsin, separat danışıqlar aparsın, orada PKK-çıları, o asalanı zadı yerləşdirsinlər, orada burada nələr düzəlsinlər, terror düzəlsinlər və bu işi uzatsınlar. Məqsədləri budur, açıqlayıram. Amma prezidentimizin çıxışı mənim çox xoşuma gəldi, çox mükəmməl idi, çox düzgün idi və bəli, mən belə hesab edirəm ki, prezidentimiz və Türkiyə ilə bərabər, Erdoğanla bərabər biz nədir? Qarabağı alacaq. Amma yenə də mən Rusdan ürəyim çəkinirim. Amma İlham Əliyev birbaşa özü getməlidir Putinin yanına. Deməlidir Putin 1818-ci ildə İrəvanı Yerəvan elədiniz, Erməniyə verdiniz. Bu torpaqların hamısını mənim sərhəddimdə Azərbaycan torpağından başqa-başqa bir dövlətin sərhəddi yoxdur. Yalnız Azərbaycan torpağı var. Mənim torpaqlarımın hamısını alıb veribsiniz siz. Siz özün də deyirsən, gəl mənim yanımda dur, Azərbaycan.
Ama ben senin yanında de görüm dost kimi durum yok, düşman kimi. Sen bu senin devletin elif, sen elemifsin senden. Şimdi sen hemen siyaseti yedirsin Putin. Sen Azerbaycan'la bile danışabilmezsen, Jirinovski'nin danıştığı kim danışabilmez bu Azerbaycan'la? Jirinovski der, benim olmadı, sen Sovyet devleti yaratmasını istedin. Yaranmıştı, niye bıraktınız? Siz bıraktınız da, Rusya bıraktı da. Devletinizi idare edememişsiniz. Bu milletlerin ne taksiri var? Tezlerinden yeniden Sovyet devleti düzeltmek istedin. Sen bilirsen mi evvel? Çünkü bütün hamsının tesiri mende olmadı. Nece yani sen ne tesir edemezsen bana? Ben Azerbaycan müstakil devletti. Hiç siyaseti hiç kesten asılı değil. Biz Türk'ük ve Türklerle de alakalarımız olmadı. Reşit'in bayağı dediniz ki topraklarımız yarımçıktı. Bəli. Bugün de bu müharibədə olduğumuz qələbəni yarımçıq hesab edirsiniz mi? Yoxsa necə? Çünkü topraklarımız bilirsiniz ki hələ də işğal altındadır. Bəli, tamamilə doğru sual verirsiniz. Mən hələ mən qələbə hesab eləmirəm 100%. Mən burada çox ağırlı şeylər görürəm. Mən siyasətçi deyiləm. Mən nə iqtidaram, nə də müxalifət. Mən həqiqəti deyənəm, düşündüyümü deyənəm. Ola bilər ki, mən səhv başa düşürəm. Mən inanıram ki, bunlar uzadır. May ayında, aprel ayında bunlar yenidən müharibə edəcək. O, bu saat başına adam toplayır Paşinyan. Bilirsən, Soros'un rəhbərliyinlə bilirsən eynirlər. Bu saat Amerikanda fırladı və özlərinə döndərməsi onların lobbiləri bilirsən. Bu saat deməli iş gedir əsas Fransada, Almaniyanda qoşmaq istəyirlər, bir neçə ölkələri qoşmaq istəyirlər və bununla da birləşib revanş əldə eləmək istəyirlər. Mən çox qorxuram bu işlərdən. Mən çox qorxuram. Çox gecikmək olmaz. Kapitulyasiyadır, qurtarmalıdır bu. Tez və qısa bir müddətdə. Olmasa bizi çox bəlalar gözləyirlər. Məqsədləri odur, bax. Rusun məqsədi odur ki, Rusiyanın məqsədi odur. Bizi də qızışdırsın, neynəsin, onlarla müharibə eləsin, ermənini də qızışdırsın, müharibə eləsin. Amma mən Rus xalqının pis xalq olduğunu deyə bilmərəm. Rus xalqı şovinist bir xalqdır. Özlərindən başqa heç kəs sevmirlər. Amma Rus xalqı da bizdən yaxşı yaşamır, inanırsan. Onların da rəhbərləri kimsə gəlib belə bəzi... Qulaç gəlmir, xəritəsinə bir baxaq ki, qulaç gəlmir onun xəritəsinə. Bu boyda ölkə, xəritədə yerin var sənə. Sən onu, Putin, mən sənə deyirəm, bu boyda sahən var, bir baxın xəritədə, bir Rusiyaya bax, nə boyda torpağın var. Düz Moskvadan Ural dağlarına qədər hamısı qara torpaq yerdir, boşdur, heç kəs işləm. Bu erməniləri yıxışır, apar orada Qarabağ düzəlt. Nə düzəldirsən düzəlt, qoy orada həm işləsinlər, həm... Sən mənim torpağımda nə əzirsən sən? Bir belə torpağımız var, o torpağı da gəlib sən ortasından sən Qarabağ Respublikası yaradacaqsan. 40 minli, 20 minli adama Respublika verərlər, Elə şey ola bilər? Belə şey qətiyyən ola bilməz. Təbii ki, ola bilməz. Qətiyyən olmamalıdır. Mən prezidentin dediyini tamamilə təsdiqləyirəm və ona çox böyük hörmətlə yanaşıram. Düzdür. Getdi. Status, Qarabağ statusu olmamalıdır. Bitti bu. Azərbaycan xalqının bütün qanunlarına tabi olmalıdır. Orada Azərbaycanlılar rəhbər olmalıdır. Qanunla da vətəndaşımızdır. Məni kimi hüququ olmalıdır onu deyir məndə. Olursa yaşamalıdır. Olmursa çıxıb getməlidir buradan. Rəşmədim, elə bu günlərdə Rusiya Azərbaycana təzikləri davamlı olaraq eləsə də hər zaman İranın da bu günlərdə Azərbaycana qarşı bir aqresiya nümayiş etdirdiyi görülür. Siz yəqin izləyirsiniz, İran-Azərbaycan sərhədinə İran öz qoşunlarını yığıbdır. Bu İranın münasibəti sizə, İranın yəqin izləyirsiniz din xadimləri Azərbaycanın hələliyi deyə ki, şeyin duyğu ilə oynamayın. Bunlara münasibətiniz nədir? İran bilirsiniz nədir ayaqol? İran Fars ölkəsidir. Fars onun 40 milyon Azərbaycanlıdır. Əbülfəz Elçibəy gələndə o bir cümlə işlətmişdi. Onu hətta tənqid edirdilər hamı ki, niyə işlə, kimsə deməlidir bu sözü. Deyir ki, Ayran, sən
oradakı Azerbaycanların dilini kabul eləməsən, dilində məktəb olmalıdır. Azerbaycan 40 milyon əhalisi var orada. Sən Farsdan çoxdur orada Azerbaycanlar. Sən Türk milleti, nəyə görə onların haqqını yiyirsən sən? Deyirdi ki, İngiltere, Amerika gedib deməli Afrika'da o ağaçtan o qaraları düşürdü. Yəni üzr istəyirəm, meymun uydular da. Nə idi ki? Məktəb açdı, onlara oxumaq öyrətdi. Ha, sən buradan bura İran, sən Azərbaycanların dilini bilirsən. Düzgündür. İran bir sənə oğlunu eləyir. Güya onların fikrində şirmadı da bu şirmanın altında. Əslində onlar qorxurlar ki, oradakı Azərbaycanlılar bizə gələcək. Bunun əvvəl axırı olmalıdır. Olacaq da. İran belə eləsə, İran dövləti, baxmayın, ən qədimi dövlətdir. O İran da, o Farslar düzgün siyasət yeritmirlər. Sən müsəlmansan, ayran, sən, haradır müsəlmançılıq? Xaçpərəstdən erməniyə avtomat verirsən, silah verirsən, bizə də fetva verirsən, söz verirsən. Sən nə danışırsan, sən kim anladırsan, molla başına mən anlada bilərsən, hə? Oğul, onların məqsədi fırladırlar bizi ki, sən niyə zadla, cuhudlarla, İsraillə dostluq edirsən? İsraillə dostluq bizim içərimizdə çoxlu cuhudlar yaşayıb. Onlar çox bizə münasibdirlər. Biz oradan pulumuzu verib nə almışıq? Silah almışıq. Və münasibətimiz də var. Kim olur olsun, dövlət nə olur olsun? İran, sən molla dövlətisən, sən İslam dövlətisən, sən bizlə bir olmalısan. Sən gedib Erməniyə kömək eləməli deyilsən. Sən bizim başımızın üstdən silah aparıb doldurursan, benzin aparırsan, nə zibil aparırsan, hamısını görürük. Bundan sən heç şey inənməzsən. O siyasət düzdür, sülh siyasətindən bir yerdə yaşayaq. Oradakı Azərbaycanlara da bilirsən bir qayda qanun verir, onlara haqq verir, onların kitabları olsun, onlar dərsliklər olsun, onların institutları olsun, öz dillərində danışmaq qabiliyyəti olsun. İki cürdür. Fars dil olsun, bir də nə dil olsun? Türk dil olsun. Qoy ordu olsun, o iki dilin də qəbul elə girən, onları insan say. Sən hamısını edam edib, başını kəsib oyan atırsan, 5-ini, 1-i, 7-sini, 1-i, 10-unu, 1-i, belə ola bilməz, o dövlət deyil. Sən uzun gedə bilməzsən, İram, Azərbaycanla sən belə hərəkəti düz deyil. Sən deməli, din nədir? Din sənin üçün şirmaymış, sən din altında hər şeyi qardaşını da öldürərsən. Bütün İranın tutduğu yol bu saat düzgün yol deyil, bu yoldan qayıtmalıdır və qardaşı qardaş qırğınına çəkməməlidir. Əgər çəkirsə, burada fars planı var. Düzgün hərəkət eləmir. Eləmirsə, sən də cavabını alacaqsan İran. Rəşməlim, ötən il qeyd etdiyim kimi müharibədən başlanmasından bir il vaxt keçibdi. Müharibə dövründə 3000-ə yaxın bilirsiniz ki, gəncimiz şəhid oldu. 9000-dən çox da qazimiz var məlumata görə. Bu ötən bir il ərzində şəhid ailələrinə, qazilərə göstərilən diqqət, qayğı ürək açandı mı? Siz yəqin izləyirsiniz sosial şəbəkələr yoxsa necə? Yox, sosial şəbəkələrdə izləyirəm. Sosial şəbəkələrdə fəryad edirlər. Yəni o qədər haqsızlıqlarla üzləşirlər. Kimisi öz əlillik dərəcəsini ala bilmir, kimisi ehtiyacını dilə gətirir, kimisi sağlamlığını tələb edir. Hətta biri var o günü fəryad edir ki, mənim sağlamlığımı qaytarım deyir. Bu məsələlərə münasibətiniz necədir? Oğul, bu barədə mən öz sözümü demişəm. Əvvəla deyim ki, bizim Allah şəhidlərimizə rəhmət eləsin. Onlara şəxsən mənim bir can borcum var, bir qan borcum var. O şəhid ailələrlə. Oğul, hər şey hökumət eləməz axı. Sənin milyoner adamların var. Bizim çoxlu məmurlarımız var. Sənin üçün spişqat pulu da bir 3000 adam ölüb də. Bunun minnin evi olmaz da, düzü. Sənin üçün 20.000, 10.000 çemişka puludur da. Sən buna bir ev tikib verənməzsən, ay məmur. A milyonerlər. Açın qulağınızı, ay iş adamları. Yığılın üçümüz birləşin, birinə deyin.
Bu millet bizimdir. Onda biz millet olacağız. Senin için öldüler onlar. Benim için öldüler onlar. Anaları için ölüp, ataları için öldüler orada. Siz onları... Ben çok... Böyle bizim devletimizin bazı memurları da çok kansızlar. Ben bilmirəm o Sahil Babayev kimdi? O necə gəlib oraya? Kim qoyub onu oraya? Və mən belə hesab edirəm ki, Sahil Babayevi tutacaqlar. Belə geçsə mən buradan Sahil Babayevə deyirəm. Mənim bibim oğlu, balaca vaxtı, bibim oğlunun oğlu. Anlos balaca vaxtından, çünki bax bu boyda başında yumurta boyda deşik var. Bir tərəfi yaxşı işləmir, yerə bilmir. Onun pensiyasını kəsiblər ki, a bunu Sahil Babayev, sən kimsən? Bəlkə yuxarıdan qeyd ediblər ki, büdcədə pul yoxdur, ona görə eləyirsən, o başqa söhbətdir. Sən çıx bir cəmaat qarşısında bir cavab ver, bir söhbət elə cəmaat bilirsən nədir, dövlətimə qarşı çıxırlar insanlar, açıq deyirəm. Bütün insanlar bu dövlətə qarşı çıxır, prezidentə qarşı çıxırlar bu sadə insanlar. Çünki şəhid ailələrinə kömək eləmirlər. Açıq danışıram mən. Mən hər adamı tərifləmirəm. Bizim rayon icra başçısı var. And olsun Allah, mən yas yerinə getmişdim. Şəhidlərə hələ yeni müharibə başlayanda 11 şəhidimiz vardı hələ yeni başlayanda. Moskvadan sağ olsunlar uşaqlar, Rusiyadan yığıldılar, pul göndərdilər onlara kömək eləmək. Təsadüfən mən gedəndə bir şəhid gətdilər. Parakəndə. Oraya getmişdim, gedəndə gördüm icra başçısı, bütün yanında işləyən adamlarla. Hamısı cinazənin altına girdilər, apardılar, bastırdılar onu və qayıdıb gəldilər, insanlarla oturdular. Bütün oyası da onlar götürdü o. Yəni, icra başçısı xalqla birdir. Təkcə icra başçısından asılı... Yox, o birərini bilmirəm mən. Mən İbrahim müəllimə öz təşəkkürümü bildirəm. Kim nə deyir desin? Onun başqa nə işi var mən bilmirəm. Amma mənim bu işi xalqla bir yerdə olmağı, xalqın yasında, xalqın toyunda, hər yerində iştirak eləməsi mənim üçün çox önəmlidir, yəni xalqla birdir. Ona görə də mən onu xatirini çox istəyirəm. Çünki həməşə də ziyanlar onun arxasında olacaq, bax, bu xüsusiyyətlə görə. Mən inanıram, çox işlər görüb bizim rayon üçün. Yeri gəldi deyirəm. Yəni, bütün icra başçıları, bax, bunu kim olmalıdır, nümunə götürsünlər. İbrahim Mustafayevdən nümunə götürsünlər, bizim Gədəbəyin icra başçısından. Görün, insan, and olsun Allah, bütün o şəhid ailələrin hamısına yeri gəlib, gəlib bir çayını içir, ay oğul, gəlib bir ürək-dirək verir də, bir insansan da bir gedin deyin, belə şey ola bilməz. Bu xalq düzəlməlidir, cəmiyyət düzəlməlidir. Bunun hamısını dövlət və hökumət elə edə bilmir. Ay o, müharibədə nə qədər hamısı puldur, hamısı o xaricdən alınan silahlar elə belə pulsuz verilmir axı. Axı, bizim büdcəmiz də azdır, ona görə çox xaiş edirəm iş adamları. Sizdən artıq dərəcədə xaiş edirəm. Sizin çoxlu pullarınız var. O pullar əcəb eləmişsiniz, almışsınız. Amma indi xalqına da xidmət elə. Bu xalqa xidmət eləməsən, burnundan gələcək o pullar. Həqiqəti söyləyirəm. Kifayət qədər məmur var ki, vəzifəsi dövründə milyonlar, hətta milyardlar yığanlar var. Bəli. Bu məmurlar bu dediyiniz kimi qazilərə yardım etməli deyil mi? Bəli, qazi. Bax, irəli durmurlar. Elə məmurların özü, iş adamları, köynədən işləyib çıxanlar var, çoxlu pulları var. Onların 10 nəfər ailəni öz zadına götürsün, ona dolandırmağını dolandırsın da. Nə olar ki? 10 nəfər. Nə qədər, nə var ki burada? Bu, vallahi deyirəm, mən bu Azərbaycanı Xəzər dənizinin balığınla saxlayıram. Hə, bunlar, vallahi deyirəm, bunlar. Bizim pulları aparıb o məmurlar yığır da, orada bilirsən saxlayırlar oğul. Onu bir buraxmırlar, dövrəyə buraxmırlar ki, pul manat-manat gətirir də, bilirsən üstünə. Gətirə bilmir oğul. Ona görə iqtisadiyyat da çökür. Mən buradan üzümü tuturam bütün iş adamlarını. Xahiş edirəm sizdən. Yalvarıram, kömək edin. Bizim qazilərimizə kömək edin. Mənim ürəyim ağrıyır, o... Sosial şəbəkələrdə qazidir, düzdə qalmışam, köməyim yoxdur. Onlara iş verməyə çalışın.
Kömek edin insanlara. Allah da size kömek edecektir. Yoksa o burnundan gelecektir. Şimdi bu devletin özü, mesela Emek ve Halkın Sosyal Müdafiye Nazirliği birbaşa bu işe mesul nazirlik ise, o özü o 9 binden çok gazını istediği formada, istenilen seviyede temin edebilmez mi? Nazirliği özü mesela o 50'lik derecesine göre gazileri niye gitkene salmalı, yerleştirmeli? Tehce gazileri değil, yok, gazi olmayanlar da. 50'lik grubunu alanlar. Neden nazirliktir? Oğul, nazirlik vermir, bunu hekimler verir. Ayağı yoktu, kılçası yoktu, ona üçüncü grupa verir. Ha, böyle şey olmaz. Faizle teze şey çıkardılar, faizle. Göz bedenin 0.5 faizidir, gözden kördüse buna 50'lik düşmüyor. Bedenin neçe faizi itirsen diye faize çevirirler, teze hardan çıkardılar özlerine. Ben hekimlere deyirim buradan. Tekte işleyen hekimler, vicdanınızı yitirmeyin. Pulun kulu olmayın. Vicdanınız olsun, bu milleti yaşatmak lazımdı. Düzgün olmak lazımdı. Bəsdir, kurtardı, bu rüşvetse yığılmalıdır hamısı. Bəzi memurlar, bu rüşvetten el çekin. Halkımızı düz yolla aparın. Bu ülke düzelmelidir, bilin, başınızda çatlayacak aziz memurlar. Bu halk öyle böyle kalktı, ayağa kalkanda sen duramayacaksın karşısında. Düzelmelidir bu ülke, başka yolu yoktur. Abi, kimin vezife eminin öyle bir dedesinin kabinetidir burası. Başkan, kaldın ayağa kalkmak cehdini görürsünüz mü? O sosyal parlamış. Yok, ben istemiyorum. Yok oğul, kulak ası. Üsyanla, inkılapla hiçbir şey düzelebilmez oğul. Ama bunlar istiyor ki, belki o memurlar özleri, o çıkanlar istiyor ki, bazıları Ermeni perest, Ermeni başlı adamlar çoktu burada, Rus başlı adamlar çoktu burada. Onlar istiyor ki oğul, burada bir çaknaşma olsun. Ben bütün bu çaknaşmaların aleyhineyim oğul. Açık diyorum size. Biz düzgün yolla. Sen bunu yemişsen mi? Cevap. Vermişsen türme. Ben hatta isterdim hiç türme de salmasınlar. Onların varını devletin elinden alsın, hamsını oğul. Elinden alandan sonra Reşit Mellim'e verdiği kadar pul versin, ondan sonra Reşit Mellim'i tanıyacak, salam verecek mi? Yoksa vermeyecek mi salam? Siz üstüye bu dediğiniz Ermeni başlar, Rus başlar, devlet kurumlarında, parlamentlerinde var mı? Ben, oğul kulağı asın, ben sana söylüyorum. Neyin ki devlet, KKB'de de var, poliste de var, o birisi kurumlarda da var, devlet başlarında da var. Bu Sahil Babayev'in nenesi Ermeni de, Berde'de gösterdiler. Sizi kim televizyon adamları gelir çekip gösterir ki onun nenesi budur, adı familyasını gösterdiler. Sahil Babayev, ben tevakkı edirəm, xayiş edirəm, insanlara bu kadar eziyet verme. Allah'ın belasına geleceksen. O Selim idi, Selimov idi, kim idi? Selim Müslümov. Selim Müslümov'dan artık döysen, sen de orada türmede yatacaksın ha. Ben sana açık diyorum buradan. Sen kanunu işte giren, düzgün işte giren, getirene yok yazırsınız, gönderirsiniz. Güya zadlandı. Gönderir, buna düşmür yalanlar. İmtina yazdılar. İmtina yazdılar hamsına. Ayıptı. Ayıptı. Bunun belasını çekeceksen sen. Biz bunu devlet verme, elemese de Allah sana cezanı çektirecek. Hakikat söylüyorum ben size. Reşmel, bilir ki son 2 yıldır pandemiye dünyada yayılıp, aynı zamanda bu ülkemizde de geniş yayılıp, ancak bu pandemiye yaylandan sonra sähiyyede korrupsiya rüşvet daha da kabarık görülmeye başladı. Yakın izlediğiniz sosyal şebekelerde, medyada sahte Covid pasportunun satışı da gündemde oldu bir ara. Aha, ona bir göre abası. Hatta bir neçe hekimi de, hekime de cinayet açtılar. Bu arafada onu da nazarınıza çatdırım ki, hesaplama palatası hem təbibde iyul ayında. İndi də yoxlama aparıb bu arada, hələ bu ikinci yoxlamanın nəticəsi müəyyən olmuyor. Bak, bu səhiyyə sistemində olan bu korrupsiyanın özbaşınalığının məsuliyyətini təbib çəkməlidir, yoxsa səhiyyə nazirliyim? Məsuliyyət hansı qurum üzərində düşür sizcə? Ay oğul, dünyanın bir iş prinsipi var. Nə yazıq ki, bizim Azərbaycanda heç nəyə
Heç kəs cavabdeh deyil. Bax, mənim fiziyologiya kafedram var. Azərbaycanda fiziyologiyanın inkişafına cavabdeh adam yoxdur. Amma Türkiyədən Zeynəb xanım professor gəlmişdi. O Türkiyənin fiziyologiyasına bir elminə cavabdeh de o. O gedir Amerika. Bak bizim kafedraya geldi. Valla bizim kafedrada elə şeyler, təcrübələr qoyulur ki, o təcrübəni də çəkdi də elə də apardı. Gedir hər yerdən kafedraları gəzə-gəzə, hərəsində yaxşı aparır Türkiyədə eləyir. Oğul, səhiyyə cavab verən səhiyyə naziri olmalıdır. Baxın Türkiyədə o Fəxrəddin nədir familiyası bilmem. Fəxrəddin dadı Türkiyənin səhiyyə naziri. Hər gün o bütün cavab verir. Mən, oğul, nəyə görə bu belədir? Gəlin məndən soruşurlar, mən fiziyologam. Ay oğul, bizim virusologiya institutumuz var. 481 adamdan çox adam işləyir orada. 200-dən çox alimi var. Və epidemiologlarımız var bizim. Onlardan birini çağırıb, o televizorda soruşmurlar ki, ay kişi, sən cavab deysən de görün bunun yayılma yolu necədir? Sən cavab deysən de görün müalicəsi necədir? Bu nə? Koronavirus nədir? Birini çağırıb soruşmurlar ki. Yoluna gedən adam, o səhiyyə naziri də infeksiyonist deyil, o virusoloq deyil. O virusoloqları yığır hamısını başına, siz deyin görüm hamısından informasiyanı alır və hamısından da özü danışır onların əvəzi. Səhiyyə naziri danışmalıdır, cavab deyil səhiyyə naziri. İki qurum olmamalıdır, təbib ayrı şeydir, nə qurumdur, kim yaradıb, necə yaradıb, düzgün qurum deyil. Heç bir ölkədə belə şey yoxdur. Və bizim ölkədən başqa, kimin keyfini deyilsin, hərə bir qurum açır burada. Mən bunları qəbul eləmirəm. Səhiyyə Nazirliyi var, Səhiyyə Nazirliyi hamısına rəhbərlik eləməli. Hərəsində ayrı-ayrı rəhbərləri var, hamısı tələb olmalıdır bunlar. Yəqin məlumatınız var, indiyə qədər pandemi ilə bağlı məlumata görə 3 milyard manatdan çox vəsait xərclənib. Bu pandemi ilə bağlı bu xərclənən vəsait sizcə doğru düzgün sərf olunub? Ümumiyyətlə bu sahədə görülən işlər sizi qane edir. O, təkcə bizdə deyil. Pandemiya, yani dünyada baş verdi bu. Dünyanın ekonomiyası çökür. Bəli. Burada bir siyaset de işlettiler arada. Siyasetle çirkli pulları yumaq için bunlar yudular. Açık deyirəm. Azərbaycanda da yudular. Mən bir yəqin ki her yerdedir. Təkcə Azərbaycanda yok. Amerika'da da, bütün Afrika'da da her yerde. Harada varsa bu. Varsa çirkli pulları da yudular oğul bununla. Bütün devletler. Eləcə də ola bilər ki, bizimkində də olur. Mən dəqiq bilmədim, bir şey deyə bilmərəm o. Amma bundan bir siyasət kimi də istifadə elədilər. Yalanla onun sayını artırdılar. Eləsi var ki, evində malicə olundu, heç oraya getmədi. Onun adına 3000 manatı yazdılar da, 3000 manatı sildilər. Bax, belə şeylər də oldu. Rəşmanım, bir şey de deyim size, bu son vaxtlar yəqin diqqət edirsiniz. Koronavirusa yoluxma halından bağlı gündəlik statistika azalma qeyd olunur. Bəli. Ancaq insanlar bunu bu cür qəbul edir ki, yeni tədris ili başladı, geyim, məktəb ləvazimatlarının satılması üçün bu statistikanı gündəliyə az qeyd edirlər. Məktəb biraz müddət keçəndən sonra yenə statistikanı qaldıracaqlar. Yəni bu insanların bu şübhələrinə, bu inamsızlıqlarına necə baxırsınız? Ümumiyyətlə bu sahədə görülən atılan addımlara niyə inanmıyor insanlar? Bilirsən, bunu o çoxunu yalanla yazırlar. Saxta yazırlar da, bilirsən. Bizdə döyətəcə bütün ölkələrdə belədir. Bunlar çirkli pulları silmək üçündür, açıq deyim, çox yazmaqları. Amma koronavirus da var da, koronavirusdan da ölen var da. Bunu inkar edə bilərsən mi? Xeyr, təbii ki. Bu artırmaq, azaltmaq özlərinin əlindədir. Nə yolla edirlər, hava ilə mi edirlər? Bunu mən bilə bilmərəm oğul. Sən xahiş edirəm, bizim yoluxucu xəstəliklər var, institut var. Böyük bir virusologiya institutu var. Allah rəhmət eləsin. Vəli Axundovun dövründə açıldı. Vəli Axundovun adına da gedir. Oğul,
onlardan soruşun. O virüsleri, virüsologları çağırıp onlardan soruşmalılar. Bir adamı hele çağırıp interview almıyorlar hiç. Niye almıyorlar? Yani bunu sen niye almırsan ben jurnalistin biri sen, ben senden soruşacağım. Sen niye almırsan? Ben fizyo, ben bak, hekimin hamısı bilmeli diyor oğlum bunu. Bunu virüs. Virüs ayrı şeydi, bakteri ayrı şeydi, köbelek ayrı şeydi ayol. Bunlar ayrı ayrı şeylerdi. Aynen. Buna bak, Nazirler Kabineti karar kabulü. Nazirler Kabineti ne bilir koronavirüs nedir? Kararı, orada bir tane virüsolog yoktu. O kararı kabul edenlerin içerisinde. O kararı kabul edenlerin içerisinde bir tane epidemiolog yoktu. Yani yayılma yolu için. Sözünden bile başa düşüyorum, esası da yoktu. Onun. Esası, konuşma esası olmayacak. Oğul, bunu oğul, sen mesela için stol düzeldense, şimdi sana diyelim bana şalvar dik, dikebilirsen mi? Dikersen, dikeceksen, ayrı yürü dikeceksen, dediniz mi? Oğul, bunlar da böyle belirliler. Ona göre ben bayaklar niye sebeplerdim ki, elebilirdim taksidi. Herkes öz senetini mükemmel bilmeli. Ben senetimi bilmesem, bak senetimde zayıflığı hissedilen ki o gün istifaya giderim. Benden biri kabağa keçse o gün istifaya giderim. Yaşmalım, bak bayaktan siz ülkedeki o umumi vəziyyətdən, sosial problemlerden, qazilərdən danışırıq. Yani ama sizin kimi ölkədə kifayət qədər ziyalı var. Ama heç bir bu məsələyə bir reaksiya vermir, mediyaya çıxıb xalqın mənafiyindən danışmır. Bu ziyalıların suskunluğu neyin əlaqədərdir zəhmət? Mən bir neçə səbəb görürüm oğlum. Əvvəla biləsiniz ki, hamı bilməlidir. Dövlətin də, millətin də, xalqın da sərvət onun ziyalısıdır. Sərvət ziyalı da olur, bu Rəşid müəllimin sözüdür. Bir ziyalı ki, yalaqdır, yaltaqdır, Brit yalına hürürsə olur, o millətin bayalıdır, o bizik bax o. Niyə belə oldu? Niyə belə oldu oğul? Əvvəla biz Sovet dövründə bir KGB sistemi var idi oğul. Bu dəqiqədə adamlar bax pıçıltı ilə danışır. Mənlə danışanda pıçıldayıram, mən televizordan, efirdən qışqırıram bu sözləri, sən buradan buraya bana qulağıma pıçıltı danışır. Bu dəqiqədə insanlarda qorxu var. Bir, ziyalılar bilirsən ətəri, ziyalıları da küstürdülər oğul. Açıq deyirəm, dövlətimiz küstürdü. Çox az maaş verdilər. Nimdaş maaş, mən 15 şirvan maaş aldığım oldu ya, ailəm nə tər saxlayım. Adamlar küstü bu devletten, ayakı deyirəm ben. Doğru. Bəli, incidiler, ziyalılar incidiler bu devletten. Gəlib polise 800 maat verir. Mən, dastan edem, 660 maat mənim maaşımdır. Gel, kənardan mən eləməsəm, yəni başqa yerdə işləməsəm, o pullu gəlirdən gəlməsə, maaşım 660 maat. Ama ziyalı bu xalqın sözünü deməsə, kim deməli yaxşı bu zaman bu istifadə? Onu ziyalı, ziyalılar da məni, bura bax, ziyalılar da bilsə mənə, deyir ki, sən həməsə ziyalıların üstüne düşürsən, deyirəm, hə bu xalqa yol göstərən ziyalı olmalıdır. Bax, açıq deyirəm, bu millətin, bu dövlətimizin bugünə çıməyinin səbəbi bu ziyalıların. Qaloşla adamı vurf yadın alır mı? Qaloşla malicə eləyir. Hansı dövrdə, hə, 21? Onun ziyalısı yoxdur mu? Bir müəllimi yoxdur mu? O kənddə işləyən bir dənə Ali Sabatlı adam yoxdur mu? İndi mən ziyalı ona demirəm. Hər diploma olan, mən akademikada ziyalı demirəm, professora da ziyalı demirəm, dosentə də ziyalı demirəm. Ziyalı xalqına xidmət edən və o yaşadığın yerdə, mən məsəl üçün rayonluyam, mən kənddənəm o, o kəndimə bir xeyir verməmişəmsə, o yolunun çəkilməsində, bulağının çəkilməsində, mən Allah rəhmət eləsin, Gədəbəydə Qoşqar müəllim vardı, Qoşqar rəhmətli, Çuvarlı var idi Füzuli'dən, qonaq getmişdi Gədəbəy. Onların 60-cı illərdə çiğnində, mən onun ikisini də çiğnində stolpa daşıdığını görmüşəm, and olsun Allah. Nə? Telefon çəkdirdilər ilk dəfə bu telefonla. Əl telefonu yox, ev telefonu. Akademik ikisi də çiğnində stolba daşıdığını görmüşəm mən, and olsun. Ziyalı budur. Kəndinə su çəkdirdi.
Bilirsen atar doğulu, öyle bile değil. Ziyalı olabilmene, sen okuduğun diploma aldın mı sen ziyalısın? Hayır, o ziyalı değil. Ziyalı, halkına, kendine aksakal olmalıdı. Bu halka düz yol göstermelidi. Bu halka düz yol göstermemişse, halk eğri gelirse, bunun taksirkarı biz ziyalıyız. Ben de ziyalı sayramsa, birinci ben güllelenmeliyim. And olsun Allah'a. Bunun başka yolu yoktu. Ben pafosla danışma yok, hakiki sözümde güllelenmeliyiz biz. Eğer ziyalı bu halkı düz yoluna aparmışsa, eğer senin 13. kanalın olmasaydı, çok şeyler ortalığa çıkmayacaktı. Bu kanal en birinci yaranan kanallardandır. İlk defa öyle sözler deyilip ki burada hiç kese söz demeyip açık diyelim sen. Belki yalan diyelim. Belki sen evvelden işlemişsen ben seni bilmiyorum. Ama bu kanalda öyle sözler deyilip ki hiç kese sözü diyebilmiyor. Reşme Hanım, öyle ziyalıdan söz düşmüşken ben bugünlerde sosyal şebekede tanınmış vekilin bir statüsünü okudum. Vekil qeyd edir ki, hansısa bir dələduz akademiyanın işçisini, ali təhsilli bir xanımı xanıma 13. imam sertifikatı verir. Hansı ki bu qadın ali təhsilli akademiyada çalışır. Bu cür akademiyada çalışan bir şəxsin bu dərəcədə deməyə söz tapıram. Yəni bu şəxsin özünün mü faciəsidir, yoxsa bizim təhsilimizin mi təhsilimizin buna günahkardır? Vallahi hər şey oğul, mən demişəm təhsil haqqında ki, məktəb var, təhsil yox. Meçit var, din yox. Tarla var, məhsul yox. Nə bilirəm, hamısını deyim, çoxdur dedi. Oğul, insanlar təhsilə önəm verməlidirlər. Bax, Avropada, Amerikada elə institutlar var ki, onun büdcəsi bizim Azərbaycanın büdcəsindən çoxdur. Fikir ver, ha, Azərbaycanın büdcəsindən çoxdur onların büdcəsi. O büdcə, əgər sən təhsilə pul ayırmırsansa, hər adam gəlib müəllim olub, oğul, müəllim, italyanlar ona padridir, ata deməkdir, padri, müəllimə o. Xocam, mən çox hörmətlə, xocam deyir bizim, deməli, türklər, öyrətmənim deyir. Bizdə də yolla keçənə də, şoförə də müəllim deyir. Alınmır, ey oğul. Ya müəllim özü bu yol kökə saldı. Hər adam öz qabiliyyətini itirdi və yaxud da sabahsızdır. Mən açıq deyirəm, mən oğul, kandidat skrip, özü də mən fəlsəfə doktorudur, tibbi elmləri namizədir, fəlsəfə doktorudur, doktor deyilsin, nə deyilir, yekə çıxsın deyil, profesor, pof, mən profesor, akademik bilmirəm oğul, onlar yalan şeylərdir, işlədiyi işdən xəbər versin, hamısını bu elmi də rüşvətlən elədilər oğul Azərbaycanda. Çox pis şeydir bunlar. O kadın... Niye giriştirilmiyor Rəşid müəllim? Bununla bağlı dəfələrlə deyirsiniz ki, prezident özü məmurları tənqid edir, hansısa bir konferanslarda, tədbirlərdə sözünü çatdırır. Niye bunlara çəkmirlər? Oğul, sən demə, biz başa düşmürük. Kim vəzifəyə gedirsə, onlar pul yığmaq üçün imiş elə. Mən belə başa düşürəm, bunlar, bax burada oturdum elə dədəsindir, o Sahil Babayev oturur, elə bilir dədəsinin də o oturduğu kreslo zadı, hamısının nədir, bunu Allah deyir. Onlara mən balaca patçalar deyirəm, oğul. Bəzi icra başçıları var, bəzi məmurlar var, onlara mən balaca patça, hələ mən kommunist dövründə balaca patçalar yazmışdım. Bir sənə bir məqalə yazmışdım, qəzetimizdə çıxmışdı. Başım da ağrıdı biraz ondan ötürü. Kafedra müdürü oturup burada elə bir Allah deyə. Rüşvət alırdı akşamaca. Yazmıram mən sana. Tələbəyə yaz. Ay, kim belə de, belə şey olmaz. Sən bir savadır bunu. Bir tələbə şuluq eləyib mənim qoğuma düşün. Mən ona 4 yazdım. Niyə 4 yazsan ona? Şuluq eləmişdi mənim dərsimdə. Deyirəm, mən şuluqluğuna qiymət yazmıram. Bilin, savadına yazırım. Savad onun 4'dür. Bu insanlar çox şeyləri anlamır oğlum. Oğul, bizim səhiyyəmiz də yenidən düzəlməlidir. Təhsilimiz də düzəlməlidir.
Təhsil nə tərcüzəsin ki, sənin, bax, kitabının 5-ci sınıf, tarix kitabının üstündə erməninin bayrağı var. Oldu, bəli, elə hallar olub dəfələr. Niyə olub? O adamı kim elib, məlumdur mu? Niyə tutmurlar onu? Niyə cəzalandırmırlar? Azərbaycanda niyə bir eləmirlər bunu? Haqlı suallardır. Mən sənə sual verdim, sən cavab ver dərsən. Sən verdiyin suallara mən cavab verdim. Yox, müvafiq qurum yox, indi mən sənə sual verim. Bəxtən sualına cavab verdim, indi sən mənim sualıma cavab ver. Niyə belədir bu? Çünki o bax qeyd etdiniz, Rusiya erməni başlar dedi, səmin onlar himayə ediyorlar. Gid onları tap, onlardan da intervyu aldı. Onlardan da... Yox, almış sana. Get tap, bu bayrağı kim vurub buraya? Get bak xəritənin axırına. Arçaq nə də? Bizim başkənd kəndi vardı, erməni kəndi. Onun adı Arçaqdır. Bura da Arçaqdır. Arçağı gör nə? Baxıram ki, xəritədə bir erməni var. Onun redaktorun hissəsində. Kimlərdə erməni? O erməni Arçaq yazıb. Bax, Arçaq olub, hə? Bunlar hamısı yoxlanmalıdır. Sənin tarixçilərin nə ilə məşğul olur, hə? Bizim tarixçilər Sovet dövründə tarix fakültəsinə girirdilər. Ona görə ki, bilirsən nə üçün girirdilər. Girirdilər ki, raykom katib olsun. Tarixçi ingilis dili bilməlidir. Ərəb dili bilməlidir. Fars dili bilməlidir. Gedib o əlyazmaların üstündə oturub hər şeyi araşdırmalı və ortalığa çıxartmalı. Amma bizim tarixçilər, tarixin var mı bir tarixin? Bir vardı, axırımızı aparıb bizim... İranlılara çıxartmışdı, Farslara çıxartmışdı bizim kökümüzü. Biz Türk olaraq bizi Fars kimi qəbul edirdik. Ha, belə şey olmaz, ey, ay qardaşım. Cəzasızlıq olanda, mən demirəm hamını tutsunlar, bax, o varır, o rüşvət alıb, onu tutmasını istəyir. Pulunu alsın da hamısını büdcə. Dacıqat, civinə alıb qoymasın, ha, prokuror yazadır. Büdcə keçirsin və ondan sonra da Rəşid müəllimə nə qədər maaş verirsə, ona maaş versin, görüm nə tərdə olanacaq o. Onda səni də tanıyacaq, mən də. Sən xaric edirəm, ged axtar, o kitabı tap, o kitabın üstündəki onu kim edib. Axırına çıx, kim bunu qoyub bura? Niyə bilinmir bu? Ölkə nədir, dərəbəylikdir, nədir? Rəşid müəllim, son olaraq sizə bir məsələyə də münasibətinizi öyrənmək istəyirdim. Yəqin, son vaxtlarda çox izləmişsiniz mətbuatda. Bu Tərtəşinlə bağlı çox böyük sensasyon məlumatlar yayılırdı. Mediyada, sosial şəbəkədə həmin o işkəncələrə məruz qalan insanlar da bununla bağlı fikirlərini çatdırırdılar istimaiyyətə. Ancaq dəfələrlə həmin şəxslər özləri, onların valideynləri, qohumları bu məsələlərin yenidən istintaqın davam etməsini istəsə də bununla bağlı rəsmi şəkildə heç bir reaksiya olmadı. Dövlət qurumları, deputatlar bu məsələyə bir ciddiyyət almadılar, yenidən istintaq açmadılar. Sizin bir axsaqqal ziyalı olaraq bu məsələyə münasibətiniz necədir? Bu məsələni niyə yenidən bu haqqı zorə çıxartmırlar ki, kim həmin vaxtı işkəncələrə bu insanlara niyə haqsız olaraq işkəncə verirlər? Oğul, bunun hamısının başında pul durur. Açıq deyirəm. Bilirsən, bax, bizə cümlə deyim. Bizim xalqa yod lazımdır. Bax, mən bəx söylədim yoldaşa. Niyə bunu Rəşid müəllim deyib? Mənim ölümümü gözləyirlər. Siz görəcəksiniz, mən öləndən sonra bütün suyun hamısını yodunu buraxacaqlar. Öz adlarına bu çıxmaq üçün, ha. Mənim müəllim yoldaşım vardı, oğlu 3 gündən sonra əskərlikdən çıxacaqdı. Onu yalanla bir qalmaqala salmışdılar oğul. Ki, uşaqla dalaşdırıblar qəstəni, pul alsınlar deyib. Əskərlikdə də, saldatlıqda da pul olarmı? Əskərdə də rüşvət olarmı? Nəcməddin Sadıqovun, gəl baxı, Bizim yolumuzu kəsmişdilər, kanalizasiya çəkirdilər. Qəbristanlığın içində, patandartdan, yuxarıdan baxanda gördüm, Allah, burada bir Kreml var. Bax, Kreml, onu da çək, bunu da çək. Düz onun evi Kreml.
3 gün ben onu öğrenemedim kimindi bu. Ahırda bir şoför dedi ki, bu İv Necmettin Sadıloğlu'nun. Dedim, onu bir telefonla çeksene, onu da Qarabağ almamıştı. Onu çek prezidente göndereceğim, diyeceğim, bak Qarabağ almışıq, bak bu deyi, Qarabağ. Molların da o kadar pul olar mı? Demeli, dün zat yalanıymış da kardeş, bu yalan şeymiş de, onda bunlar, bu İran'ın tuttuğu işler, bizim mollaların tuttuğu işler, torpaq Allah yaradıb. 1-2 metre uzunluğunda, yarım metre önünde qəbrimən satırlar bu torpağı. Dedən yaradıb səni satırsan mənə bunu. Nə əziyyət çəkirsən, onu torpağa sən mənə qəbir sat. Mən bir də bu dünyaya gəlməyəcəm. Hardan varlandılar bu mollalar? O da ciddi sualdır böyle. Niyə bax bu işləri təşkil edirlər? Niyə insanlar... Molla, hökumətə deməlidir ki, bu Allahın torpağıdır. Heç kəsin haqqı yoxdur buradan pul alsın. Qəbirdən pul alarlar. Ona ziyallar mövqe bildirməli də sizin kimi. Ne kadar bildirin? Başkaları da, yani siz bildirirsiniz, başkaları nezarda tutulur, başkaları da, o bilirsen, onu ziyalı bir sen, onun halkı, arvadı da, oğlu da, kızı da, o, onlara kulluk edilir. Ziyalı, ziyalılar da, ben zaten de gınıyırlar, otururuk, söhbet edilir ziyalı. Dedim, niye danışmışsınız siz? Deyir ki, o televizorda bunu de. Deyirəm ki, gidək, dey, sən de, özün de. Yox, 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 mən demirəm. Qorxur axı. Mənim, ay oğul. Mənim bir dənə rüşvət alsam. Mənim arvadım, mənim iki qızım, bir oğlum. Bir dənə səhəm olsa, o Facebookda məni yandırarlar, ey. O dələr, o damazlar. Nə o qadanışsan, ha, rəşdi məllim orada. Sən filan kəssən, filan pul almışsan, rüşvət alın. Onlar rüşvət alın. Danışa bilməz oğul. Elədir, gəl özün haqlı olasan ki, danışa bilirsən. O Facebook'da, Facebook bilirsən, hamı yazacaq ya sənə. Yazacaq filan vaxt filan şey eləmişsən sən. Nə danışsan ha sən, nə? Çox sağ olun, Rəşməlim. Sağ ol, təşəkkür. Sağ ol, çox sağ olun ki, mən bu 13 kanalla müvəffəqiyyət arz edirəm. Həməşə saf olun, təmiz olun, düzgünlüyü axtarın, tapın. Çox xahiş edirəm sizdən. O bir kanallar kimi hər yerə cümün təmiz və bu kanal xüsusi əhəmiyyəti var. Bütün kanallardan, bütün o medyaların hamısından fərqlidir bu kanal. Doğrudur. Kanalın çəmşə öz... Fərqlidir, mövqeyi var. Bizanlı xəbərlərinə... Bəli, bəli, bəli. Bax, bu pozisiyanızı saxlaya bilsəniz, siz ən böyük kanal hesab olunacaqsınız. Xalq bunu bəyənir. Xalq görür ki, burada düzgün sözlər deyilir, haqqı deyirlər, nə haqqı demirlər. Çox sağ olun, daha teşekkür ederim. Sağ olun.